Valla Səmədov Şabandı. Səmədov Şaban adamları. Valla pambaxsa vozun, mato vozunu doğratdırıb, söküb, satır. Valla baxın. Valla baxın, baxın. Valla bax, kranla yühülürlər. Valla çəkilişdir. Sonra da deyirlər ki, pambıqzavodda xeyir yoxdur. Qazana bilmirik. Bax, baxın, bax, matavozdur. Doğrayırlar birbaşa kamaza yığırlar. Bax, bunu da çəkirəm xəlbəti. Bax, baxın. Bir müddət əvvəl Ucar Pambıq Zavodunda kiçik səhimlərinin olduğunu deyən bir qrup vətəndaş haqlarını ala bilmədiyi üçün toplanmışdı. Həmin narazı səhimdarlardan birinin bizə göndərdiyi videodan görünür ki, narazı şəxslərin problemləri hələ də öz həllini tapmayıb. Videonu çəkən şəxs zavodu idarə edən Şaban Səmədovun zavoda arenqa verməsinə baxmayaraq, səhimdarlara zavodun ziyanı işlədiyini deyərək pul verməkdən imtina etdiyini bildirir. Bu videoda isə Şaban Səmədovun tapşırığı ilə zavoddakı texnika parçalara ayrılaraq metalloma göndərilir. Maşın da nömrəsi 20DM842 səhv eləmirəmsə. Va baxın. Budur Azərbaycan Respublikasında məmur özbaşınalığı. 23 il dividendi yiyib, 23 il cəmaata 1 qəpik pul verməyib, 23 ildir deyir ki, zavod ziyanla işləyir. Bax budur, bax matavozu. Nə boyda matavozdur? Bax təkərlərini görürsüz matavozun. Nə boyda matavozdur? Bu boyda matavozu doğrayın, verin mişarın qabağına, daşıyın götürün aparın. Bu zavoda ömür boyu bunlar belə söküblər. Budur. Qoy prezidentimiz baxsın. Prezidentimiz baxsın ki, qoy məni, deyən o məmurlar ki, apar ver məhkəməyə, məhkəmə yolu ilə işi həll elə, bax, baxın. Məhkəmə işçiləri də baxsın, prokuratura da baxsın, baxsınlar, görsünlər ki, görün mənim işim məhkəməlikdir, yoxsa Səmədov Şabanın işi məhkəməlikdir. Bunun Səmədov Şabandan bunun oğlum. Baxın. Baxın görün məhkəməli iş bularında bu boyda matavoz. Baxın. Baxın bütün səhmdarların pay var o matavozda. Bütün səhmdarların haqqı var bu zavodda. Allah bəlalarını versin. Şaban öləndə cənazə namazına gələcəm. Gəlib cənazə namazında deyəcəm ki, mənim haqqım var bu adamda. Belə bizim haqqımızı yiyiblər bunlar. Azər Pambığın arenda götürdüyü zavoddur. Aya 10 min manat Səmədov Şaban bu zavoddan arenda alır. Plus bab belə texnikanı sökür, yiyir, talayır, aparır, satır. Sonra da deyir ki, biz səhmdarlara da deyir ki, aparın verin məhkəməyə, mən pulum yoxdur, zavod ziyanla işləyir. Bu zavod ziyanla belə olub işləyir. Bax, söküb, talayıb, ömrü boyu yiyib, dağıdıb bu zavodu. İndi də deyir ki, bu zavod ziyanla işləyir. Baxın, bu maşın bayaqların pambıq zavodda çəkdiyim maşındır. Teplovozu matavozu doğradılar, yığdılar bunun içine, pambıq zavoddan çıxdı. Bax, oturub gözləmişəm, hava da qaralıb. Oturub gözləmişəm ki, görün bu maşın nə vaxt çıxacaq. Bax, budur baş Səmədov Şabanın cəmaata qan uddurduğu. Bax, həmin bu deyirdi zavod ziyanla işləyib. Mənə aparıb verib prokuraturaya, mənə aparıb verib məhkəməyə ki, bizim şəxsiyyətimizə toxunan hərəkətlər eləyir. Biz halal adamlarıq. Matavoz da çıxardıbdır, söküb, bax, aparırlar. Maşının arxasına yığıb aparırlar. Həminki, bax, bayaq çəkdiyim videoda həminki maşındır. Bax, pavarotnikini də yandırıb, göstərəcəm hara girir. Bax, burada metallomdur. Bax, metallom. Gəldi metallom, döndü bura. Bax, budur. Azərbaycan Respublikasında məmur özbaşınalığı. Ay, prezident. Baba həminki sexə gətirirlər. Baba həminki bu sexə gətirirlər. Baba o maşını. Həmin bu sexə gəlir.